Salam dostlar, hər vaxtınız xeyir olsun. Dostlar, deməli artıq bugün ayın 22-sidir. Sizlərə söz verdiyim kimi Bakı şəhərindən bizim gözəl ustalarımız Xəyyəmkişinin evinin 5 pəncərəsinin bir plastik qapısını bax gətdilər. Xoş gəlmisiniz, qədəmləriniz var olsun. Elnur usta ilə Niyazi usta. Nizami usta bunları başa gəlir. Xeyir olsun. Xeyir olsun, Allah xeyir versin. Ustaların da canı sağ olsun. Sağ ol. Sənin öz adın nədir əmin? Fərhad, Fərhad. Sağ ol, qurban olum. Əmir, sən bu günlərin, bu günlərim. Məni elə bir ki, dağdan yuxarı, oldu, var, göylərə qaldın. Həmşə elə yerlərdə olasınız. Niyə? Niyə? Çünki... Əmir, çünki biz izləyicilərimizə, bizim dəyərli izləyicilərimizə söz vermişdik ki, ayın 22-si günü Xəyyəmkişinin evinin pəncərələri gələcək. Səndən dönən telefon əlaqası yaradığını dedin, Elşən, imkan varsa 23-ü. Mən də sadə dedim ki, mən onda gərək 30 min, 40 min insanın yanında yalancı çıxam. Oldu, anladım. Sən də dedin ki, baş üstə gəldim. Bax, sənə təşəkkürünü bildirdim. Sizə var onlar. Hə, qadanız alın. Sağ olun. Allah var eləsin. Allah Azərbaycan xalqımı qorusun. Sağ ol, sağ ol. Sən də canın sağ olsun. Əziyyəti onu sən çəkirsən. Sağ ol, qadanız alın. Əziyyəti deyə bax, qəhrəman oğlanlar, qəhrəman insanlarımız, qəhrəman soydaşlarımız çəkir. Sağ ol, sağ ol. Açın. Oldu bəli. Xəyyəmkişi, sabahın xeyir olsun. Nətərdir vəziyyət sizə? Az yatdın, Xəyyəmkişi. Nə qədər yatırsan? Keşə bir şeyə gedirdik. Keşə saat 3 idi, 4 idi. Bacı, bunu qoy, minə çox yatdı. Bunu səhər-səhər 6 oldu, dur quzum. Nə qədər yatır, hə? Yəni, serial vardı, ya izləyirdim, ona baxırdım. Kim serialın? Tom Jerry? Hə, Tom Jerry. Mükafat deyil, Tom Jerry. Hə, deməli, dostlar, əziz izləyicilər, dəyərli izləyicilərimiz, gördüyünüz kimi artıq evimizin hamamının suvağına başlayıbdır. Bizim Rahim usta tərəfindən, yanı ustalar tərəfindən. Allah Azərbaycan xalqını, Azərbaycan vətəndaşların dəftdən, bəladan, mərdum azardan qorusun. Amin, inşallah. Çox gözəl, dəyərli bizim xalqımız var, gözəl millətimiz var, soydaşlarımız var. İstər Rusiyada, istər digər ölkələrdə yaşayan, istər ölkə daxilində. Biz, valla, billah fəxr eləməliyik bir-birimizlə. Fəxrəddin usta, yorulmayasın, əlin qolun var olsun. Sağ ol. Deyirəm Fəxrəddin usta, pul gözəl şeydir. Hə, deyir. Pul, həməşə o deyirdi, düzdür, qabaqda mən deyirdim, pul həvəsində olmaq şeydir, amma baxıram, indiki zamanədə puldan yaxşısı yoxdur. Dünəndən bəri görürəm ki... Dünəndən bəri o heç yox, ruh yüksəkliyi var, amma tam deyil, deyil, ondan yavaş. Dünənə kimi niyə ruh yüksəkliyi yox idi? Dünənə kimi yox idi. Sən elə bilirdin ki, elə bilirdin. Yox. Gəl açıq danışa, Fəxrəddin usta. Sən elə bilirdin ki, bizim xeyirxalq insanlarımız nəsə pul göndərməz, sən burada pulsuz işləyərsən. Yox, yox, yox. Gördüm dünənləri. Olmamışam, profesor sən axıldırsan vəziyyəti. Gördüm dünənlərin bizim sujetə baxan qardaşlarımız. Avtomatiki 440 manat bizim büdcəyə pul göndərdilər. Sağ olsunlar, sağ olsunlar. Allah ciblərində dolu eləsin. Qazancın nə tərif, ədə olsa cibləri dolu eləyəndən sonra qazancın da bol eləyəndən. Amin inşallah, yani. Amin inşallah. Yəni, qardaşlar deyir ki, ustalarına rəhli işləsinlərə biz ölməmişik. Xəyyəmkişinin evinin ustasının da pulunu verəcəyik. Hər bir şeyin, yəni rəhli işləsinlər. Yox, inşallah rəhli işləyirik. Görürsən, sən tacaq, dünəndən bəri, bu böyük, dünəndən bəri, yox, bu səhər, ruh yüksəliyi ustalarda görürsən, sıvağı fikirli dəyənmir. Çöpə olun 300 manatı. Hə. Sə, sə. Rahim usta. Nə var? Xoş gəldin. Gözəl. Qada görməyəsən usta. Sən mənim sujetimi, çəkilişlərimi? Deməli dostlar, gördüyünüz kimi artıq hamamımızın suvağına başlamışıq konsument. Fazil usta qaçır. Fazil usta nəysə bizim kameradan qaçır. Görək hara qədər qaçacaq. Usta, icazə vermək üçün sənin qadanı. Sən yaxşısın. Usta, simentin bol elə. Bol, bol, deyək, onu qoymaq. Bu əyim müəllim kimi elə bax, ha. Yox, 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 narahat. Deməli dostlar, bizim kətdə əyim müəllim var, Xəyyəmkişinin əmisi oğludur. O vaxt ev çiftirəndə
fəhləni çəkib evin arxasına deyib, axırda hörmətini eləyəcəm, simenti az işlədir. Deməli, ev tikilibdir, evin görmü günü evin də arxa barısı partlamışdı. Yo, ona görə də xəyyəm kişi dedi ki, hörmətini elədim ha, dedi ki, simentin bol vur. Ki, düşməsin də, tökülməsin. Yo, ondan arxayın o. Hə, oldu usta, qadan alabim. Həqiqətən bu günlərim, and olsun Allah, mən o qədər sevindim. Hə. Nə bilim, bilmirəm ki, mən gözəl insanlarımıza, gözəl xalqımızın qarşında nə söz verim ki, nə deyim ki, xalq məndən razı qalsın. Qurban olun, ay gözəl xalqın sizlərə. Var olun, Allah Azərbaycanımızı qorusun. Azərbaycan xalqımızın qəhrəman, mərd, ürəkli oğlanların qorusun. Vallahi Azərbaycanımızın da elə oğlanlar var ki, şir ürəyi var, şir, pələng ürəyi var onların ürəyində. And olsun Allaha, bizim... Rusiyada elə oğlanlar yaşayır ki, and olsun Allaha dünyanı, yer üzünü idarə eləyər. Bax, elə qəhrəman oğlanlarımız var. Bax, o oğlanların qarşısında baş əyirəm. Usta, heç soruşmadım, bağışlayın qadanam. Siz səhər-səhər çörək yemisiniz? Çörək yedik. Mən ölüm, çörək yemisiniz? Ona görə də deyim, mənim çörək yedik. Yəni yemsiz qadan alın çörək. Xaşla vurmuşsan? Qoy xəyəm kişi. Usta deyir xaşla vurmuşuq. Və mən niyə bilmirsən? Görsə xaşıya vurmalıdır. Xaşı araqsız yeyərlər. Yox, yox. Yox. Xaşı onda araqsız yeyəcəksə xaşı dul qoyub qoysun qura. Xəyəm kişi, bəlkə o köhnə bu temanı işlədək. Sən niyə xaş işkili vəziyyətdə avto nəqliyyat vasitəsini idarə edirsən? Boşuna görüm. Sən ol, bax, şirin sənin olsa işməzdim, amma xaşın olmaz. Xaşı ki, araqsız yedin, erib o xaşı dul edib qoysun onu, bəbaq edib qoysun onu. Yeri şövrə. Bir dəfə də boşun işlənə? Yox, yox, sən boşun, eyni ki. Sən onun keçən çıxışında demişdin. Bu hər çıxışımda deyirəm, keçən çıxışımda demişəm, Avropada nə qədər mənim çıxışlarım olub, sən ol, hamısında demişəm ki, bax, elə hesab elə ki, elə hesab elə ki, xəncəldi sarımsa qatıqsız yersən, bax elə. Amma xaşı, qəşək, çox yox, bir 150, uzağı 200 qram. Xaşı ondan eləmək olar. Heç ona da tutu yoxdur. Ona icazə var. Xəyəm ki, zarafatı qoyaq bir qırağa, bax, gördüyünüz, bax, bu plastik sistemini bizim gözəl, dəyərli qardaşımız Sunar müəllim tərəfindən. Bilirsiniz də? Bilirəm. Allah onu canı sağləsin. Sunar müəllim tərəfindən. Xəyəm kin yandayam. Sunar müəllimdir. Yox, yox, sağ olun. Sunay müəllimlərin dərsinəsində, Allah onun canını sağ eləsin, Allah onun ömrünü uzun eləsin, Allah ona dediyi çəviyirsin, onun sayın nəsəsində bunlar məşəndə getirildi. Sunay müəllim hətta bizə 500 manatda pul, nad, pul şəkilində sağ olsun, Allah canını sağ eləsin, gözəl insan, gözəl oğlandır. Onun kimi, onun valla ürəyə, bax, bu Azərbaycan boşdadır, dünya boşdadır, dağdır. Sağ olsun. Cavan oğlandır, özə Sunay müəllim yəni gəncdir də. Gəncdir, bəli. Gəncdir, ancaq onun valla elə dünya görüşü, elə bir etqası, mədəniyyəti var ki, insan sadəcə fəxr edir, qürur durur ki, bizim Sunar müəllim Allah, kimi soydaşlarımız var. Allah müəllimə verdiyisə versin. Amin. İnşallah olsun, verər. Sunar müəllim, billah, Allah and olsun, verilənin yeri itmir. Gözəl də ürək yəsin. Əlbəttə, biz ona şahid olduq. Sağ olun, Allah canını sağ eləsin. Bir kəlmə, istə olda deyiz ki, Xəyyəm kişinin nəyə kəsirdi? Dedim müəllim, qapı pəncərəsi yoxdur, dedim mənlik. 500 manatda stolda pul çıxartdı verdi. Bilirəm. Şahid sən də. Gördüm. Dedi bunu elə belə ustalara rasxod edir, yəni ətdən zaddan alım. Pəncərə sistemi mənlikdir, 5 pəncərə bir qapı. Daşı nə lazımdır dedi 24 saat, yəni siv yazdıyam. Oldu, gözəl insandır müəllim. Çox gözəl, qurban olum Sunar müəllimin varlığına. Azərbaycanımızda and olsun Allaha şir ürəkli oğlanlar var. Bax, oturublar Rusiyada, bax, 40 dərəcə marozda. 40 dərəcə marozda, ancaq qazandıqları, halal yolla qazandığı pulları göndərirlər öz vətəndaşları üçün. Tək Xəyyəm kişiyə göndərmirlər. İndiyənə qədər 100 ildir bu adətənənə var, 100 ildir. Yəni bu tək Xəyyəm kişiyə yardım gəlmir. Oldu, yoldu, öptüm mənim, sağ olun. Qurban olun sizlərə. Dostlar, deməli, inşallah Xəyyəm kişinin evinin arxivanını almalıyıq. Hesab nömrəmiz də var, yəni videonun sonunda görürsünüz. Yəni istədiyiniz məbləği sadə yolla hesab nömrəsindən
göndərə bilərsiniz. Allah canınızı sağ eləsin, Allah sizləri qorusun. Qəyyəm kişiyə bağlı, Qəyyəm kişiyə bağlı kimin nə sualı olsa 050 420 81 43 nömrəsinə zəng vuraraq istər yardımın, istər mənəvi dəstəyini bildirə bilərlər. Allah ustalarımızın canı sağ eləsin. Allah bütün Azərbaycan xalqını qorusun. Qardaş, bu xahiş edirəm bu material haqqında, yəni pəncərələrimizin haqqında bir məlumat verərdim. Bunu Fimapen tökmalıdır. Aha. Yüksək səviyyədə hazırlanıb. Bütün pəncərələr cift asılandı. Cift sistemi iləndir. Necə lazımdır? Yəni qoşa şüşə deyilir, bəli, deyil, bəli. Paket. Şüşələrimiz hardadır? Hə, çox gözəl, çox gözəl, çox gözəl. Allah müəllimin canı sağ eləsin. Kim bu işə kömək durubdu, kim bu işə dəstək olubdu, kim bax bu işə xeyir dua veribdi, Allah Taala hamısını qorusun, Allah Taala hamısını var etsin. Bax, bizim gözəl, dəyərli insanlarımız var, bax, hər videomuzda 1000-ə yaxın, 500, 600 dənə, 600-ə yaxın qardaşlarımız, analarımız, bacılarımız orada xoş sözlər yazılır. Bax, o xoş sözlər, vallahi billah dostlar, o qədər insana ruh yüksəkliyi verir, o qədər insanı həvəsləndirir. Bax, o insanlara qurban olun, barmaqlarınız var olsun, xoş sözlərinizi əsir gəlməyin, dualarınızı əsir gəlməyin, dostlarımız. Hə, Xəyyəm kişi, bu günlərim Azərbaycanımızın insanlarının yəqin ki, doğum günü olanlar var da. Bax, bizim nə qədər bugün ad günü olan insanlar var, onları bir təbrikini çatdır. Təbrik edirəm, hamısının ad gününü. Dubarədə Ağzabəridir Yasin Yeraz. Rusiyada yaşayan. Rusiyada yaşayan, əsli Ağzabəridir. Ona çoxlu-çoxlu salamlar, qucaq-qucaq salamlar. Onu qurban olum ona, ürəkdir. Allah canını sağ eləsin, ay yazın kişi. Allah canını sağ eləsin. Çox sağ ol, ayam kişi. Allah canını canını sağ eləsin. Allah sənin mərbazarına durdur. Amin inşallah. Sağ ol, qurban ol. Sağ ol, sağ ol, sağ ol, ay yazın. Tüllər üstünə vurulur. Deləmi? Hı. Hə, boşuna dönüm. Deməli dostlar, bununla da bugünkü çəkilişimizi yekunlaşdırırıq. Bir daha təkrar edirəm. Xəyyəm kişiyə maddi dəstək olmaq istəyənlər 050 420 81 43 nömrəsinə zəng vuraraq öz yardımlarını göndərə bilərlər. Çox sağ olun, öpüb hamınızı bağrıma basıram. Salam. Deməli, çox saylı izləyicilərimizin şərh bölümündə qeyd edirlər ki, biz də pul köçürmək istəyirik Xəyyəm kişinin evinin tikilməsi məqsədi ilə. Sadəcə biz hesab nömrəsini açın. Biz də izləyicilərimizin təklifini nəzərə alaraq bu gördüyünüz hesab nömrəsini açdıq. Deməli dostlar, burada pul köçürmək çox sadədir. Yəni ölkə daxili istədiyiniz milyon aparatına yaxınlaşırsınız, bank xidmətlərinə daxil olursunuz. Və bu gördüyünüz birinci sırada olan 380, 194, 402, 866, 05, 74, 01 yığırsınız. Ardınca bax gördüyünüz şəxsiyyət vəsiqəsinin nömrəsi gəlir. Yəni 09, 301, 389. Deməli, istədiyiniz məbləği, yəni 1 manat, 5 manat, kimin nəyə gücü çatır, kimin nəyə imkan çatır, ödəyirsiniz. Ödəyən anı, ödəyən anı avtomatik bizim mobil nömrəyə mesaj alır. Mesaj gələndə biz bilirik ki, hansı summa ödəndi. Kiminlə əlavə sualı olsa, gördüyünüz aşağıdakı mobil nömrəyə zəng vura bilərsiniz. Elşan Mustafayevə. Çox sağ olun, təşəkkürümü bildirirəm. Hə, salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, bizim çox saylı izləyicilərimiz şərh bölümündə qeyd edirlər ki, hesab nömrəsi açılsa, biz də Xəyyəm Şindiyevinin tikintisi məqsədi ilə maddi dəstəyimiz olarıq. Dostlar, deməli, hesab nömrəsi açdırmışıq, ekranda da əks olunur. Bax, deməli, daxil olursunuz istənilən marketə, yəni bu emanat pul köçürmə aparatına yaxınlaşırsınız. Bax, burada, deməli, bank xidmətlərinə daxil olursunuz və Bank Respublika. Gördüyünüz kimi sol tərəfdə yazılıb hesaba mədaxil. Deməli, burada 18 rəqəm
Yığırsız 380, 380, 194, 194, 402, 866, 05, 74.01. Deməli, irəli düyməsini vururuq. Və gördüyünüz kimi yazılıb şəxsiyyət vəsiqəsinin nömrəsi. Deməli, bax burada şəxsiyyət vəsiqəsinin nömrəsini qeyd edirik. 09-301-389. 389 və irəli düyməsini vurduq. Deməli, gördüyünüz kimi, bax, istədiyiniz məbləği, bax, burada qeyd edibdir. Azin, dollar və euro. Bax, azini vururuq, dostlar. Və irəli düyməsini vururuq bir də. Yığılmış nömrənin düzgünlüyünü dəstəkləyin. Əgər nömrə düzgün yığılıbsa, bax, istədiyiniz məbləği, yəni 1 manatdan 1000 manata qədər, yəni kimin gücü nəyə çatsa, yəni ödəyə bilərsin, dostlar. Qəbzi götürməyi unutma. Sadə, sadə bir variantdır. Yəni, ən bir sadə variant. Deməli, avtomatik olaraq 20 saniyədən sonra bizim telefona mesaj gəlir ki, və ödədiyiniz summa görsənir. Çox sağ olun, təşəkkürümü bildirəm, dostlar.